Sebal komandası 5 məğlubiyyətsiz seriya ilə bu oyuna gəlmişdi. 4 qələbə, 1 heçəçə. Ona görə də bu oyuna üstün tərəf kimi elə onlar görünürdü. Nəinki hələ qeyri-sabit çıxış eləyən Neftçi. Tovuzdakı oyunda olduğu kimi burada bu oyunda da, yəni Turan Qarabağ oyunda olduğu kimi bu oyunda da erkən qol vuruldu. Artıq ikinci dəqiqədə Səbail hesabı açdı. Düz ki, bu qol Neftçinin düşərgəsində bir çaşqınlıq yaratmadı və tezliklə Neftçi hesabı bərabərləşdirdi. Növbəti qol isə hissənin sonunda gəldi. Caber çox gözəl zərbi ilə təxminən 20-25 metrlik məsafədən gözəl qol ilə fasiləyə qonaqların yüksək əhval ruhiyyədə aparmağı bacardı. Səbal, deyim ki, ruhdan düşmədi, yəni yaxşı hücumlar da təşkil edirdilər. Düzdür, qol maçın sonunda gəldi. Səbal ikinci qolu vura bildirir. Bu qol, mən hesab edirəm ki, bax, bu anda bəlkə də Səbalin səhvi onda oldu ki, Səbal üçüncü qolu vurmaq üçün irəlatıldı. Mən hesab edirəm ki, Səbal əgər bir qədər müdafiədə etibarlı oynasaydı, bu oyunda ən bir xalı layiq ola bilərdi. Yəni, onlar irəli atıldıqdan sonra müdafiə xəttində boşluqlar yarandı və Neftçi bundan çox məharətlə istifadə elədi. Üçüncü qolu, sonra isə oyunun sonunda isə dördüncü qolu vuraraq qələbə qazandılar. Və çox maraqlıdır ki, bu qollardan, bu dörd qoldan heç birin hücumçular vurmadı. Mutunun bəhbəhinə gətirdiyi hücumcuların heç biri qol vurmadı. Və bir də maraqlı buydu ki, mən də razıyam ki, Emin Mahmudov komandanın oyununda sanki əyləş rolunu oynayır, yəni ləngitmə rolunu oynayır. O ki, qaldı Səbalə, mən hələ ötən dəfə demişdim ki, turlar ötdükcə Səbal üçün daha çətin olacaq. Niyə? Çünki artıq digər komandalar Səbali ciddi alırlar, ciddi qəbul edirlər və ona qarşı motivasiya ilə oynayırlar, məsuliyyətlə yanaşırlar. Şahin Diniyev bu barədə düşünməlidir. Amma mən Mutunun, Neftçinin baş məşqçisi Mutunun oyundan sonraki verdiyi açıqlamağa bir xırda münasibət bildirmək istəyirəm. Hər dəfə mən fikir verirəm, o oyundan sonra rəqibləri sanki heç nə etməmişlər kimi, heç bir episod yaratmamışlar kimi qələmə verməyə çalışır. Məsələn, bu oyundan sonra deyir ki, rəqib cəmsi iki oyun, iki episod yarattı və iki qol vurdu. Əvvəla, hələ hesab 1-0 olarkən Səbalin xeyrinə, Səbalin yaxşı episodları oldu. Elə tirdən geri dönən topu oyunun sonlarına yaxın qeyd eləmək lazımdır. Yəni, kifayət qədər Səbalin episodları var idi ki, Neftçinin qapısına qol vura bilsinlər və qeyd edir ki, hücumçular öz işlərini gördülər. Hücumçunun işi nədir? Qol vurmaq. Hücumçu qol vurmursa, onun hansı işi görür meydanda? Yenə də start heyətində 4 yeni futbol cəmsi 4-ü meydana çıxmışdı. Və bu, hanı bu? Alınan 11-12 yeni legioner futbolçular. Yəni, bilirsiniz, həmişə də deyirlər ilə anar da, məsələn, deyir ki, vaxt vermək lazımdır, müəyyən müddət vermək lazımdır. Mən hər dəfə də deyirəm ki, vaxtı bacaran məşqə, zamanı bacaran məşqçiyə vermək lazımdır. Baxın, 2 həftəyə Mantelli Türkiyə yığması ilə nə edir? Kim tanıdı Türkiyəni Xorvatiya ilə oyunda? Sanki mən elə bir hansısa bir başqa bir ölkənin güclü bir yığma komandasıdır. Yəni, qısa bir müddətdə o hər şeyi dəyişə bildi. Xəqəli müəllim, Montella təsəvvür edin ki, İstanbulda bir gündə 2 oyun izləyir. Çox yaxşı. Mumut izləyir mi? Düz deyin, o yığma komanda məşqisi deyilsə, azad məşqisidir. Yəni, biz Debiazi-dən də görmürük ki, oyunları izləsin. Debiazi adını çəkdikcə, yəni, az qalıb da, vaxtın az qalıb, düz deyirəm az qalıb, amma bilmək olmaz. Çünki son açıqlaması çox maraqlı bir açıqlama verdi, şübhəli bir açıqlama verdi ki, düzgün yolduğu hər şey yaxşı olacaq, qələbələr irəlidədir. Deməli, bunun hələ qalmaq fikri var. Və bir də sonra fikirləşirəm ki, əgər xal lazım olmayan İsveçdən xal alarsa, çox güman ki, baş bilənlər deyəcək ki, inkişaf var da, irəli gedirik, saxlayaq ilə bunu. Hər şey gözləmək olar. Bilmirəm, bəzi məsələləri bəlkə də biz düz demirik. Məsələn, Hövçəd Akverdiyini götürək, milli komandaya da gələn məşqçi, görürük ki, onu əsas heyətdə oynadır,
baxmayaraq bu sağ cinah müdafiəçisi olsun, mərkəz müdafiəçisi olsun və Mutu da bu oyunda ona əsasiyyətdə müdafiənin sağ cinahını qoymuşdu. Sual da verildi mətbuat konferansında. Niyə Höccət Akverdi əsasiyyət dedi? O bildirdi ki, Səbaya yaxşı əks hücumlar edir. Bunu bilirdik. Ona görə də Höccət oynamaq imkanı verdik. Əks hücumlara, yəni Höccət o qədər mi sürətli bir futbolçudur və baxın Səbayın hər iki qoluna, hər iki qol həmin cinahdan vuruldu. Ümumiyyətlə, Höccət hücum potensialı olan müdafiəçilərdən deyil. Gəl, məsələn, bu hücum qayıtlar Övlan Muradov haqqında bunu deyə bilərik. Sağ cinah müdafiəçisi qoyursan, amma hücumlara qoşulur. Bəzən görsən, hətta sağ cinah yarım müdafiəçisinin yerinə də işləyir. Amma Höccətdə bu potensial yoxdur. Yəni, deyim ki, tam ayağı top tutmur və s. və ələ xil, yox. Bunu da biraz insafsız da olar demək. Belə orta bab bir futbolçudur. Amma sadəcə bu futbolçu bir növ legioner statusu daşıdığına görə, kənardan gəldiyinə görə, İrandan bura gəldiyinə görə, bu adam bizim futbolunu yetirməsi deyil. Biz əgər bir futbolçu, mən ümumiyyətlə milliləşdirmənin əleyhinə, bəli başdan deyim, bu hər dəqiq bu fikirlərim deyil, amma kimsə milliləşdirilmiş futbolçunun tərəfdarıdır, bu inafada oturan bəzi bizim futbol funksiyonerləri, bu niyyətlə kənardan futbolçu gətirilərsə, o futbolçu bizim yerli futbolçulardan, o mövqeyi oynayan futbolçulardan iki başa en az üstün olmalı ki, Höccətdə bu üstünlük yoxdur. Niyə oynayır, davamlı israrla milliyə dəvət alınır? Yəni, bunu səbəblərini artıq bilənlər bilir. Mən bir də o mövzuya qayıtmaq istəmirəm. Nefsdə də həmin şeydir, eyni şeydir. Yəni, bugünləri ki, israrla onu oynadırlar. Yəni, adam dəhkətdə bəzən deyir ki, mən tutam, cinahda rahat deyiləm, oynaya bilmirəm, amma israrla onu cinahda da olsa oynamalıdır. Niyə? Çünki Höccət bu 11-də olmalıdır. Yəni, bu baxımdan düşünürəm ki, mən bu mövzu artıq nə qədər ki, həmin o Höccətin belə də himayədə edən şəxslər bizim futbolda olacaq, Höccət daim olaraq oynayacaq, yəni millidə də, qrupda da. Bu oyuna gəlsək Neftçidə, Neftçi mən deyərim, Neftçinin futbolçuları, bəlkə də komanda olaraq o bir sistem hələ də görünmür. Yəni, hansı ki, bunu bir çox əksər mütəxəssislərdir ki, Neftçidə bir oyun sistemi yoxdur. Amma komanda da bu ayrılarda futbolçuları da mənə gəlir, bu oyunda Səbayənin futbolçuları müqayisədə qələbə istəyir sanki daha çox idi. Çünki onlar etiraf edir ki, erkən qol bıraqdılar, komanda sınmadı. Yəni, sanki futbolçular da başa düşürdülər ki, yəni, biz özümüzü sübut eləməliyik, bu oyunlar çempionu oynamağa layiq bir komandayı bu futbolçular. Sanki bunun bir sübutu kimi, yəni, Neftçinin futbolçuları fərdi olaraq bu oyunları bir çox futbolçular çox yaxşı oynadı. Yəni, başda Atta Caber olmaqla, qara-qara evi xüsusu qeyd edirdim. Yəni, bəziləri gələndə, məsələn, fikirləşdi o futbolçu Neftçidə. Yarım müdafiə xətti yaxşı oynadı. Məsələn, mərkəz xət bəli. Mərkəz xət çünki etiraf edir ki, Səbayəlin bu hücuma meyli futbolçuları çoxdur. Səbayəl çempionatı əvvəldən götürəcək Sumqayıt məğlubiyyətdən sonraki digər oyunlarda həm yaxşı hücuma çıxırlar, hücum potensialı var. Deyək ki, David Gomez olsun, Ramalingo olsun, Pedro Nuno olsun, çox topla yaxşı oynamağı bacaran futbolçular. Yəni, bu futbolçulara qarşı oyun düşən Neftçinin orta xətti çox yaxşı oynadı. Yəni, bazar, baxmayaq ki, Ramalingo qol vura bildi, Gomez qol vura bildi, amma yəni deyək ki, ümumi götürəndə, ümumi planda düşəyəm ki, orta xət... Məsələn, Pedro Nuno-nu qoymadılar. Bəli, Pedro Nuno-nu haradasa, demək olar ki, bağlamışlar. Bəyən bir neçə episodda imkan tapdı, futbolçu keçə bilir, amma ümumi planda çox sərbəst deyildi. Yəni, yenə də deyirəm, Səbayəlin, biz kisitməyək, Səbayəlin kifayət edir yaxşı futbolçuları və onlara qarşı oynamaq, ortada onları üstünü saxlamağın qarşısını almaq, bu axına Neftçini düşünürəm ki, fərdi olaraq futbolçuları yaxşı oynadı. Amma yenə deyirəm, Xəqəl Məmov fikrinə harca, mən də razıyam ki, həllici qolu, deyək ki, hücumçular vurmadı, xüsusən də Matias çox həllici bir məqamda meydana çıxdı. Standart vəziyyətdə adətən müdafiəçilər oyuna qoşulurlar, yəni Matiasda bu bacarıq var. Amma yəni deyirəm, gün sərbəstində qol ola da bilərdi, olmaya da bilərdi. Deyək ki, Matias o qolu vurmasın, olar. Yəni oyun planına götürəm ki, Neftçinin ön xatda oyunçuları, hansı hücumun təşkilində məntiqi sonluq, bu baxımdan Neftçidə problem var. Yəni deyək, bu oyunda Matias komandanı xilas elədi. Çünki üçüncü qoldan sonra hiss olundu ki, artıq Səbaya sındı. Onlar ən az heçsiyə köklənmişdilər və 89 son dəqiqədə sonra bir-iki dəqiqə qalmış gələn qol artıq komandan sındırdı və Rəhman da 90+5-də belə deyək 90 əlavə olmuşdu 95-ci dəqiqədə son nöqtəni qoydu. Yəni vacib qələbə idi. Nəticə baxımından baxsa Neftçi üçün çox vacib qələbə idi ki, artıq ilk 3-dəyə yaxınlaşdı. Səfərimizə 20-20 zirə ilə Qarabağdadır. 15 xal üzrəsə 17-yə yaxınlaşdı. Səbayə ilə Daraz Naxçıvan 17 xal var. 3-cü, 4-cü pillədə olan komandaların fərq ikiyə endirdi. Yəni növbəti turda artıq düşən gün qələbə qazansa da maraqlı oyun olacaq. Neftçi sabah oyunu qələbə qazansa 2-3-dəyə daxil ola bilər. Nəticə baxımından çox vacib nəticə idi. Bir də o vaxt məsələsini mənə bir şey nəyə görə deyirəm, Xəqan məndə qeyd edir. Çünki istənilən halı düşünmür ki, 3 ay vaxt verə bilmək ki, görək nə göstərəcək. Yəni, mən həmişə deyirdim ki, oktyabrdan sonra Mutunun işinə qiymət vermək olar. Daha da oktyabrda çıxır. Hələ də mən yenə də sükunə qalıram ki, tam olaraq Neftçiyə layiq, Neftçinin istədiyi bir məşqçi deyil. Yəni, bu qələbə qazanıldı, vacib qələbədir. Öz yerində, amma ümumi planda götürsək, Neftçiyə layiq, Neftçini çempion eləyəcək bir potensialda məşqçi deyil Mutu. Yəni, futbolçu kimi Mutunu qoyuruq qırağa, futbolçu kimi ulduz olur, dahi olur. Amma yəni, məşqçi kimi düşünürəm ki, o deyil. Yəni, yenə də
gözləyək yaxşı. Baxaq indi rəhbəri bildiyim qədərlə istefa barədə onu istefa göndərməsinə bağlı məsələ gündəmdə deyil. Ona olsa 2 ilə müqaviləsi var. Davam edəcəklər yolu, amma çempionu çətin görür Neftçinin.